Aparıcı Elgiz Əkbərin proqramında Niyam Salaminin məşhur Ölüm Ölüm mahnısı səsləndirilib. Axşama sait xəbər verir ki, Elgiz verilişində səsləndirilən bu mahniyə iradını bildirərək bir də sözü gedən musiqinin onun verilişində səsləndirilməməsini istəyib. Bu tip mahnıları sevmirəm, eyibdir. Bu mahnı onun yaradıcılığının üzqarasıdır. Bəlkə də səhv düşünürəm, zövqüm yoxdur, amma efil üçün deyil. Bu mahnı bir də bizim verilişdə səsləndirilməsin. Ümumiyyətlə bu tip mahnıları verməyin. Niyamı sevirəm. Amma bu mahnı yox deyə o qeyd edib. Verilişdə qonaq qismində olan digər aparıcı Sərxan Kərimoğlu da mahniyə etirazını bildirib. Söz yığınıdır. Ölüm ölüm, sevim sevim. Bu nədir? Efil üçün deyil. Sən nə oxuyursan? İnsanları nə ilə marifləndirirsən deyə Sərxan sərt danışıb.